Salam, mən Sevda, kanalıma xoş gəldiniz. Bugün mən sizə belə bir resept deməyəcəm, amma çox faydalı bir məsləhət deyəcəm. Bunun üçün, yəni bu öskürək üçündür. Uşaqlarda, böyüklərdə öskürək olanda hazırlanan bir şeydir. Belə, yəni 4-5 dənə hardasa qozu sındırırıq. Qozun içərisində olan, bunlara damarlar deyilir. Bunun içərisində olan belə damarları ayırtıram. Sonra isə bu 4-5 dənə qozun içərisindən çıxan damarları və bir dənə qozun ləpəsini qaynadacağım. Baxın, içindəki belə qozun içindən çıxan belə damarları. Baxın, belə təmizlədim içindəkilərini və bir dənə qozun ləpəsini. Bunu da belə sındırıram. Bunları qatıram bir qazanın içərisinə və üzərinə bir stəkan soyuq su əlavə edirəm. Və bu qarışımı qoyuram qaza. Hardasa 5 dəqiqə, yəni o 5 dəqiqə olur, qaynamalıdır. Baxın, belə qaynağa gəlməlidir. Qaynağa gəlib 5 dəqiqə qaynadıqdan sonra götürüb süzürəm. Və sonra bunu soyudub içmək olar. Amma uşaqlar belə içə bilməsə, bunun üzərinə biraz şəkər tozu əlavə edib. Bu bir krujkanı, yəni balaca mənim qızım 3 yaşındadır. 3 yaşındakı uşağa bir krujkanı gündə 2 dəfə içirtmək olar. Mən elə bil ki 2 dəfə hazırlayıram, 2 krujka hazırlayıram və gün ərzində 4 dəfə bunu içirdirəm. Öskürək üçün çox yaxşıdır, çox tez kesir. Amma böyük adamlara gündə 3 dəfə, hər dəfə belə bir krujka içmək lazımdır. Çox tez kömək olur. Belə kanalıma abunə olmağı və like qoymağı unutmayın. Çox sağ olun.